Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan Türkiyə Cumhuriyetinin başkanı Erdoğan'ın and içme mərasimində iştirak etdi illər sonra. Və dünən jurnalist İsmail Əlizadənin Osman Qızı kanalına dediyi kimi, ki hələ 2020-ci ildə Türkiyə parlamentinin Azərbaycana göndərmək üçün 2000 sülh məramlı kontingenti müzakirə etmişdi. Sizce bugün Türkiye-Ermenistan yakınlaşması fonunda Qarabağda sülh məramlılar məsələsi necə dəyişə bilər və dəyişməlidir mi? Sevinç Hanım, ilk növbədə mən o məsələyə toxunmaq istəyirəm ki, Türkiyə hazırlaşırmış ki, 2020-ci ildə o atəşkəs razılaşması ərəfəsi Qarabağa 2000 nəfər sülh məramlı göndərsin. Bu tamamilə məntiqlidir, çünki münaqişə dövründə həm Türkiyə prezidenti, həm Türkiyə nazirləri açıq deyirdilər ki, həm də inamla deyirdilər ki, Qarabağ məsələsinin nizama salınmasında masada da Türkiyə olacaq. Bütün məsələlərdə, müzakirələrdə də olacaq, sonda masada da olacaq. Bunu dəfələrlə bildirmişlər, deməli onların buna ümidi var idi. Amma 9 noyabr gecəsi çox sürətli bir proses getdi və indi məlum olur ki, doğrudan da Türkiyə bu prosesdə oyundan kənar vəziyyətə salındı və onlar da bizim kimi fakt qarşısında qaldılar ki, Türkiyəsiz bir razılaşma əldə olundu. Putin'in təzyiqləri ilə və Rusiya tək başına gəlib Qarabağda öz sülh məramlı qüvvəsini yerləşdirdi. Və bu nə deməkdir? Bilirsiniz, indi bu saat bizim üçün müəyyən bir əlverişli situasiya yaranıb. Rusiyanın imperiya ambisiyaları Ukraynada əzildiyinə görə, o savaşda Rusiyanın ordusu faktiki məğlub edildiyinə görə, indi bizdə bir ümid yaranıb və bu tam realdır ki, biz yenidən Rusiyanın o dırnaqarası sülh məramlarını yaxın müddətdə, çox da uzaq olmayan bir müddətdə Azərbaycandan çıxara biləcəyik. Amma bu belə olmaya da bilərdi. Əziz həmvətənlər, görün biz həmin o 9 noyabr razılaşmasına İlham Əliyev tələm-tələsik getməklə bizim milli maraqlarımızı nə qədər böyük riskə salmış olub, nə qədər. Mən ona diqqəti cəlb eləmək istəyirəm. Söhbət ondan gedir ki, əgər bir halda ki, Türkiyə ilə ilkin söhbətlər olmuşdur və Türkiyə 2000 nəfərə qədər, görünür o rəqəm də təsadüfi deyil, Rusiya qədər öz sülh məramlısını hazırlayırdısa və Türkiyə tamam bu prosesdə kənarda saxlanıldısa və əgər birdən Rusiyanın o 2021-22-ci illərdə apardığı o imperiya siyasəti uğur qazansaydı, indi siz təsəvvür edin ki, Qarabağdan Rusiya qoşunlarının çıxarılması nə qədər çəkərdi, Azərbaycan nə qədər təzədən bu torpaq işçisi ilə barışmalı olardı, bu sülhü heç üfüqdə də biz görə bilməzdik. Bir daha vurğulayıram. İndi situasiyanı dəyişdirən Ukraynadır. Amma siz onu kənara qoyun, sərf nəzər eləyin, hesab eləyin ki, Ukrayna bu başarını əldə eləməmişdirsə. O zaman biz hansı təhlükənin içinə atılmışdıq həmin o tələsik açıqlama ilə? Deməli, birinci bunun altını cızmaq istəyirəm. İki, Paşinyan həqiqətən də öz ölkəsini xilas eləmək istəyir. Paşinyan başa düşür ki, Qərbə inteqrasiya etmək üçün, Rusiyadan xilas olmaq üçün Rusiyanın regiondakı belə deyək, forpostu missiyasından imtina eləmək üçün, Rusiyanın bazalarından imtina eləmək üçün qonşularla ilk növbədə Azərbaycan və Türkiyə ilə barışmalıdır. Və mən onu artıq hiss edirəm ki, o bu niyyətində səmimidir. Əlbəttə ki, o bunu bizə xoş gəlmək üçün eləmir, əziz həmvətənlər. O öz xalqını istəyir, öz xalqına bir gün ağlamaq istəyir. Sadəcə digərlərindən, özündən əvvəlki o xəstə təfəkkürlü adamlardan fərqli olaraq başa düşür ki, bu Qarabağ iddiası ilə erməni xalqı bir yerə gedib çıxa bilməz. Əksinə, 30 ildə ancaq itirib. Biz də itirmişik. Amma biz iddia eləməmişik ki, biz özümüzü müdafiə eləmişik. Amma onlar itirə-itirə gəlirlər Rusiya siyasətinin aləti olmaqla itirirlər. İndi Qərbə də inteqrasiya eləyə bilmirlər. Və indi Paşinyan bu məsələnin kökündən dəyişmək istəyir və təkcə Azərbaycanla yox, Türkiyə ilə də problemləri həll eləmək istəyir. Ona görə də getdi Rəcəb Tayyib Ərdoğanı inaqurasiya mərasimində iştirak elədi, mehribançılıq mesajları verdi və çox təqdirə layiqdir ki, Türkiyə tərəfindən də qarşılıqlı mesajlar verildi. Çünki Türkiyə bizə görə uzun müddət Ermənistanla münasibətlərin bərpa eləməyin əleyhinə oldu. Amma artıq bizim torpaqlarımızın əhəmiyyətli hissəsi azad olunub, qalan hissəsini də hardasa Ermənistan artıq belə deyək də vaz keçəcəyini anons etdi. Yəni o torpaqlara da bu gün hələ də rusların və
Xankəndindəki separatçıların nəzarətində olan torpaqlara da Ermənistan artıq iddia etmədiyini ifadə edir. Ona görə də Türkiyənin də indi yolu açılıb ki, Ermənistanla barışsın. Və Paşinyan bu məsələdə ardıcıldır. Məsələn, bu yaxınlarda mən onun bir neçə çıxışlarına rast gəldim. Birində xüsusi vurğuluyor ki, bizim dərsliklərimizdə Ağrı Dağ, onlar deməli, nəzərdə tutulur ki, Ararat Dağı, Ararat Dağı güya Ermənistanın ən hündür dağıdır. O çox açıq ifadə edir ki, axı biz bunu deyə bilmərik, bu Türkiyənin ərazisidir. Necə ola bilər ki, 10 illər ərzində Türkiyənin beynəlxalq sərhədləri daxilində olan ərazini biz Ermənistanın ən hündür dağı kimi təbliğ edək. Biz əgər ziyanlığa uyğun siyasət aparacaqsa, biz bundan imtina eləməliyik. Yaxud, məsələn, açıq ifadə edir ki, Ermənistan cəmiyyəti uzun müddət Ermənistan Respublikasını özünün xoşbəxtliyi üçün son hədəfi görməyib. Sanki Ermənistan Respublikası müstəqilliyini qazanacaq, sonra da böyüyəcək. Daim ərazi iddiaları içində biz yaşamışıq. Türkiyədən oranı alacaq, Azərbaycandan buranı alacaq, böyük Ermənistan quracaq və bunun yanlış olduğunu çox açıq şəkildə ifadə edir. O deyir ki, bizim hədəfimiz elə Ermənistan Respublikasının sərhədləri içində xoşbəxt olmaq olmalıdır. Biz nə vaxta qədər ancaq bu ərazi iddiaları ilə yaşayacaq? Yəni, Paşinyanın siyasətində bir ardıcıllıq görünür, o cümlədən Türkiyəyə münasibətdə də. Amma üzü mən ora qədər optimist ola bilmirəm ki, Azərbaycanla Ermənistan arasında bu sülh sazişindən sonra Türkiyə ilə Ermənistanın münasibəti o qədər yaxşılaşacaq ki, Ermənistan hətta Türkiyə sülh məramlarının Qarabağa gəlməsinə də razılaşacaq. Onu mən güman eləmirəm. Açığı hesab edirəm ki, birincisi, Azərbaycanın mövqeyi belə olmalıdır ki, Ermənistanla sülh sazişi imzalanır. Qarabağda yaşayan erməni kökənli vətəndaşların reinteqrasiya proqramı təqdim olunur. Biraz əvvəl vurğuladım, ölkədə böyük islahatlar başlanır. Ümumiyyətlə, etnik mənsubiyyətindən asılı olmayaraq, hamı üçün hüquq və azadlıqlar, o cümlədən təhlükəsizlik təmin olunur. Yəni, onların əlindən bu argumentlər alınır və əlavə sülh məramlıya ehtiyac qalmır. Bizim konsepsiyamız belə olmalıdır. Çox güman ki, Ermənistan tərəfi çalışacaq ki, Rusiya sülh məramlarını Avropa Birliyinin və ya BMT-nin çox milli sülh məramları əvəz eləsin. Amma mənim təklifim budur ki, Azərbaycan hökumətinə bu prosesi elə sürətlə aparmaq lazımdır ki, Ermənistanla sülh sazişini, sonra da Qarabağdan yaşamaq istəyən erməni əsilli vətəndaşlarla çox açıq şəkildə deyilməlidir ki, bəli, yaşamaq istəməyən, Azərbaycan vətəndaşlığını qəbul etməyən insanlar da zorla saxlanılmır. Onların imkanları var ki, erməni xalqı bir dəfə öz müqəddəratını təyin edib və müstəqil Ermənistan Respublikası var, gedib orada yaşasınlar. Yaxud da başqa milyonlarla erməni kimi dünyanın müxtəlif şüşələrində yaşasınlar. Amma Azərbaycanda yaşamaq istəyənlər əlbəttə ki, Azərbaycan vətəndaşlığını qəbul etməlidir, Azərbaycan konstitusiyasını qəbul etməlidir və bizim tərəfimizdən də elə islahatlar aparılmalıdır ki, həqiqətən təkcə erməni əhalini yox, elə bütövüşdə bütün Azərbaycan əhalisini və o cümlədən bütün dünyanı əmin eləsin ki, bu ölkədə heç kimin təhlükəsizlik problemi artıq yoxdur, hüquq problemi yoxdur. Yəni, hüquq və təhlükəsizlik məsələsi artıq hamı üçün həll olunur. Və ondan sonra hər hansı bir əlavə sülh məramlıya da Azərbaycanda daha ehtiyac olmayacaq.